Afaq Bəşir qızı bəzi məmurları kəskin tənqid edib. Stat. Məmuru stola oturduqda demirlər ki, bu sənin ata evindir. İstəyirsən dağıt, istəyirsən qur, istəyirsən ye, üstündən də su iç. Özündən qabaq qarnı gələnlərə biz nə qədər güzəştə gedək? Axı belə olmaz, bu qədər haq tapdalanır. Statın sonu. Həmin video müsahibəni təqdim edirik. Məmuru stola oturduqda demirlər, bu sənin ata evindir. İstəyirsən dağıt, istəyirsən qur, istəyirsən yey, üstündən də su iç. Özündən qabaq qarnı gələnlərə nə qədər biz güzəştə gedək? Nə qədər biz güzəştə gedək? Axı belə olmaz. Bu qədər haq tapdanır. Mən orada demədim, uşaq kukla teatrı nə vəziyyətdədir. Yəni, bilirsiniz necədir, yenə edirəmsə, bəlkə də əvvəldən hazırlaşsaydım, beynimi təkmilləşdirsəydim, çox söz deyəcəkdim orada. Zeynəb xanım bizim İnci sənətimizin incisidir. Zeynəb xanım bizim musiqi sənətimizin abicəyidir. Öz sözünü demiş insandır. Ola bilər ki, o anda nə isə ona qəribə bir hal gəldi. Yəni,